xəbərçi ilə baxırsınız. Birləşmiş Millətlər Təşkilatı Fələstinlə İsrail arasındakı 2014-cü il hərbi münaqişəsinə dair uzun müddətdən sonra gözlənilən qərarı qəbul edib. İnsan Haqları Şurasının qərarına əsasən Qəzza zolağında baş vermiş hərbi qarşıdurmalarda eyni zamanda hər iki tərəf təqsirli bilinib. Müstəntiqlər münaqişə zamanı hər iki tərəfin ciddi zorakılıqlara yol verdiyini, buna dair açıq dəlillərin olduğunu qeyd ediblər. İsrailin baş naziri Benjamin Netanyahu İnsan Haqları Şurasının qərarına qarşı sərt şəkildə reaksiya verib. İsrail hərbi qüvvələrinin özün müdafiə tədbirləri beynəlxalq qanunlara tam uyğun şəkildə icra olunub. Komitənin qəbul etdiyi qərar qərəzli və qüsurludur. Biz münaqişə ilə əlaqədar ədalətli mövqe tutan müşahidəçiləri bu qərarı əsassız hesab etməyə çağırırıq.